Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Koronavirusa yoluxan müğənni Seyyəd Əlizadənin vəziyyətində yaxşılaşma müşahidə edilir. Bunu Oxaza müğənninin qohumu Razim Qarayev məlumat verib. O bildirib ki, sənətçi mərkəzi gömrük xəstəxanasına çox ağır vəziyyətə köçürülmüşdü. Həkimlər hazırda vəziyyətinin yaxşılaşmağa doğru olduğunu deyir. 10 gün əvvəl Zığ qəsəbəsində yerləşən modul tipli xəstəxanadan buraya köçürülüb. Həmin gündən indiyə dək vəziyyətində müsbətə doğru yaxşılaşma var. Müalicəsi davam edir, qeyd edək ki, koronavirusa yoluxan Seyyəd Əlizadə bir müddət əvvəl mərkəzi gömrük hospitalına yerləşdirilib və ECMO cihazına qoşulub Allah şükür olsun, amin, amin.